Bu addım NATO'da narahatlığa səbəb oldu. Belə ki, həmin sistemlər Alyansın istifadə etdiyi komplekslərlə uzlaşmır, deyə Kay Bailey Hutchinson Washington Post'a müsahibəsində qeyd edib. Bununla belə Hutchinson Türkiyənin Amerikanın əsas tərəfdaşı olduğunu, Washingtonun Ankara ilə əməkdaşlıqda maraqlı olduğunu vurğulayıb. Amerika Türkiyənin Rusiya ilə yaxınlaşmasını istəmir, bu bizim marağımızda deyil. Bu heç Türkiyənin özünün də marağında deyil, deyə Amerikanın NATO'daki daimi nümayəndəsi bildirib.